Hər vaxtınız xeyirli olsun dəyərli izləyicilərimiz. Bugün sizə Xırdalan şəhərində belə bir üç otaqlı, tam təmirli həyət evi çəkib təqdim etməyə gəlmişəm. Evimiz tam təmirli evdir. Belə bir həyəti var evimizin. Kürsülüdür, yerdən arası 3-4 daş hündürdə inşa olunub. Bura evimizin hamam tuvalətidir, aksesuarlar gördüyünüz kimi quraşdırılıb. Daxil olaraq evimizin içərisində doğru, evə daxil olduqda burada solda yerləşir mətbəximiz. Mətbəx qonaq otağı ilə bir yerdədir. Mətbəx qonaq otağı ilə bir yerdədir. Burada yerləşir evimizin ikinci otağı. Buraya yataq otağı kimi nəzərə tutulub. Gördüyünüz kimi yeri laminatlı divarlarına boya vurulub. Burada yerləşir evimizin üçüncü otağı. Ümumilikdə üç otaqlı, tam təmirli evdir. Bütün otaqlarında qumlu xətti çəkilib. Yerləşdiyi yer Xırdalanda Avpark yaşayış kompleksinin yaxınlığında yerləşir. Üç otaqlıdır. Start və qiymət, evimizin start və qiyməti 40.000 manatdır. Real müştəriyə endirim olunacaq. Satışda başqa evlərimiz də var, zəng edib əlaqə saxlaya bilərsiniz. Sizin də Xırdalanda satışlarınız varsa, tez bir zamanda satmaq istəyirsinizsə, bizimlə əlaqə saxlayın, gələk, çəkiliş edək, satılmasında yardımcı olaq. Hələlik bu qədər, kanalımıza abunə olmağı unutmayın. Sağ olun, sağlıqla qalın.